ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله وصلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا إلى يوم الدين قدرت أردشلا Və danılmaz bir həqiqətin qarşısındayıq, hamımız onu müşahidə edirik. O da Allahın xalq etdiyi ölüm həqiqətidir. Ki, Uca Allah bu barədə belə buyurur. Kullu nafsin zaikatul maut. Hər bir nəfs ölümü dadacaqdır. Summa turadduna ila. Hər bir nəfs ölümü dadacaqdır. Ölüm elə bir şeydir ki, qardaşlar, elə bir canlı yoxdur ki, onu dadmış olmasın. İstər insan olsun, istər mələk olsun, istər cin olsun, istər hətta heyvanat və bitkilər olsun, hər bir kəs, hər birinə can daşıyan bu ölümü dadacaqdır. Və bu da qaçılmaz bir həqiqətdir. Allah sağ olsun, ölümün həqiqətini, onun qaçılmaz olduğunu bildirdikdən sonra belə buyurur. Mən nəri, "Və mən ruh zəhəni narı və udxiləl cənnəte faqad fəz" Kim ki cəhənnəmdən uzaqlaşdırılıb və cənnətə daxil olunacaqsa, artıq o kəslik zat tapmışdır. Allah Taala zuhziha kəlimətini işlədir. Kim cəhənnəmdən təcəhz zuh olarsa, zuhziha ərəblər çətinliklə uzaqlaşan bir şeyə deyirlər. Bu da onu göstərir ki, cəhənnəmdən qurtulmaq elə də asan deyil. Kim ki cəhənnəmdən uzaqlaşdırılıb və cənnətə daxil olarsa, artıq o kəslik zat tapmışdır. Boman oyun şey hayat-ı dünya illə mətaə-ul-ğurur. Dünya həyəcə, aldadıcı, oyun-oyuncaq, müvəqqəti bir həzzdən başqa şey deyil. Budur həqiqət. Budur möminə Allahın verdiyi bəslir ki, ölümlə həyatı müqayisə eləyə bilsin və bilsin e həqiqi həyat nədir, həqiqi əbədi həyat nədir və bu dünya isə onun müqabilində heç bir şeyə təqavvüd deyil. Hakiki hayat başlayır ölümden sonra. Ölüm ise yalnız ve yalnız bir imtihan için halk olunmuştur. Dedi ki Allah sağlanın her şeyi yaratmasında bir hikmeti vardır. Ve ölümü de yaratmasında çok büyük bir hikmeti vardır. Halak al vel hayate li yabluvakum ahsanu amela. Ölümü ve hayatı ondan ötürü yarattı ki sizlerden hansınızın daha salih emel sahibi olduğunu bilmeyden ötürü. Alimler değiller ki Bu ayənin təfsirində daha salih, daha yaxşı əməl o deməkdir ki, niyyəti daha saf olan və sünnəyə daha muvafiq olan. Budur ölümün yaraşılmasındakı o həkmət. Heç kəs də bundan qurtula bilməz. Aynə məsəfun yudribul maut, harda olursunuzsa olun ölüm mütləq sizi yaxalayacaqdır. Qolev kuntum fi burucun mushayyada Hətta uca tikilmiş qalaların içində gizlənsəniz belə, ölüm mütləq sizi yaxalayacaqdır. Və həmin heç kim bilmir ki, ölüm onu hər halda yaxalayacaqdır. Heç kim bilmir. Walikulli ummatil ajal, hər bir ümmətin öz əcəli vardır. Yəni onlar üçün qoyulmuş o müəyyən müddət vardır. İcə əcələhum la yastaqiruna sa'atan və la yastadimun. Onların ezeri geldiği zaman ise onu ne bir saat geciktirebilirler ne de öne sekebilirler. Budur. Hiç kim bilmez. Hasan hansı zaman Allah Teala ona verdiği ruhu ondan kaldıracak. Ve mâ nefsun mâ teksi bu gader. Her bir, hiç bir zanlı bilmir ki sabahı ne kazanacak, onun başına ne gelecek, neyi kesbedecek, Bu nədir? Və biləsdir, hər hansı bir ardım kəmut. Gedirə bilmir ki, o hansı sorpaqda da olacaqdır. Budur, bu Allahın sirridir. Heç kim bunu bilmir. Əsas həyat həqiqət ondan sonra başlayır. Ölümdən sonra başlayır. Artıq öləndən sonra insan əbədi həyata gözlərini açır. Bu dünyada iman gətirən də İman gətirməyəndə artıq ölümdən sonra ayrılır. Ayrılır və görür ki, yox, o qaşdığı, qorunduğu ölüm bunu da yox aladı. İnnel mauta allazi tasirun minhu fa innahu mulaqikum, thumma turadun ila alamin al-ghaybi wash-shahada fe yunbi'ukum bima kuntum ta'malun. Sizin o qaşdığınız ölüm müsəl sizi yoxalayacaqdır və gizlini aşkarı bilənin hüzrünə qaytarılacaqsınız. Sonra o sizə bu dünyada nə etsənizsə onu sizə xəbər verəcəkdir. Bəli, həqiqə həyat və sorğu sual başladı. Bu dünyada kim iman gətirilmişdirsə, kim tək olan Allah'a, onu yaradana ibadət edib və ona heç bir şey şərik qoşmamışdarsa, artıq o kəs Allahın onu yaratdığı yaradılış qayəsini yerinə yetirmişdir. "Və mən xəلقtu cinni və insi illəliyəbudun." Mən insanları və cinləri yalnız və yalnız mənə ibadət etsinlər deyə yaratmışam. Əgər bu qayəniyyətə çatılmışdınızsa, artıq sevinəcəy, güləcəy və müjdələnəcəy. Əks halda isə Allah qorusun bizləri, onlar barədə Allah belə xəbər verir. Həccə icəcə ahaduhumul maut, qala rabbirjiuni la'alla a'mal salihah. Onlardan birinin ölüm gəldiyi zaman günahgəllərə, fasikillərə belə deyəcəklər: "Ey Rəbbimiz, bizi geri qaytar. Zay etdiyimiz günlərin əvəzinə salih əməllər edək." Artıq indi ayıldı. İndi bildi ki, ona dünyadaykən dilənlər həqiqət idi. Gönlərlə kitablar haqq idi. Gələn elçilər doğrunu deyirdi. Onun üçün xeyir istəyib o düşərdən çəkindirildi. Artıq indi ayıldı. Məğer o ailmağın ona faydası bu olacaq öldükdən sonra. Əlbəttə ki, xeyir Görün Allah Teala ne nece yalanlayır orada. Kelle inna kelimetun huve gailuha. Hayır. Şey, onun dediği yalnız onun ağzından çıkan bir sözden başka bir şey değildir. Min varaihim berzakun ile yevmi yub'asun. Onların artık dünya ile onların arasında bir berzak değilen bir set vardır. Gebir alemi. Yəni onlar artıq o səddin o tərəfindədirlər. Heç vaxt bu dünyaya qayıda bilməzlər. Artıq gecdir. Artıq gecdir. Nədir ki, Ali ibn Əbu Talib Allah ondan razı olsun belə deyir. Bu dünyada əməl var, lakin hesab yoxdur. Axirətdə isə hesab var, lakin əməl yoxdur. Ona görə bu dünya nədir? Sarladır. Bu dünyada nəyi əkirsənsə, axirətdə də onu biçəcəksən. Və bu mütləqdir. Qabudur Allahın ədaləti. Budur Allahın sonsuz ədaləti və onun hikməti. Allah Taala heç bir şey hikmətsiz yaratmır. Oçu qaldı ki, başımıza gələn müsibətlər, ölüm, bulan, bunlar da hamsülə budur. Bu dünya imtahanlar və bəlalar dünyasıdır. Və bu dünyadan keçən Asif qardaşımızın yaxınları Onun dostları, qardaşları hər hansı başlığı verirəm və deyirəm ki, bilin ki bu ölüm həqiqətdir, bu müsibətdir, çətindir, lakin bu həqiqətdir, bundan qaçmaq mümkün deyil. Uca Allah buyurur ki, Qurani-Kərimdə Elif ləm mim. Bəşerən nəsə an yəkrəfən yəqulu əmənə və hum yəzəfən və hum lə yəftənən. Allah təala buyurur ki, insanlar elə hesab edirlər ki, İman gətirdik dedilər, artıq onlar buraxılub tərk olunacaqla, tərk olunacaqdır. Yəni artıq iman gətirdiyi və istə olan hər şey tutardı, imtahan falan olmayacaq bundan sonra. Bəlfətən-nəllezîna min qablihim. Yəni əksinə biz onlardan əvvəlkiləri də imtahan edəcək. Söyle ya'lemən-nallahu-llezîna sədəqû və li'lemən-nəkazibîn. Allah yalan danışanları da doğru diyenleri de elbette ki bilir ve tanıyır. Lakin Allah Teala gösterir. Allah Teala beyan edir. Ve pis emel edenler de hiç de arkayın olmasınlar. Ve hiç de bilmesinler ki Allah bundan gafildir. Uca Allah buyurur ki اَحَسِبَ الَّذ۪ينَ يَعْمَلُونَ Bir o pis edenler Günahkarlar elə bilirlər ki, biz onların etdiyindən qəfilik. Yox, xəbər tutmayacaq. Səəmə yahkumun. Onlar necə də pis bir şəkildə hökm irəli sürürlər. Necə də pis şəkildə danışırlar. Allah təala gizlinin də, aşkarın da, qeybin bilir. Və qeybin hakarı onun əlindədir. Və o bilir ki, kim salih əməl sahibidir, kim isə günah sahibidir. Qoçu qaldı ki, bizim bu dünyadan keçən qardaşımıza Asif qardaşımıza həqiqətən də hamımızı ağrıdır. O cür qardaşı itirdik. Kədərdir. Lakin bir tərəfdən də sevinirik. Ona görə sevinirik ki, bütün möminlərin həsrətində olan o sonlu o qardaşa nətib oldu. Ansif ki, husnul khatime. İd-sələflərdən belə biri deyir ki, pis khatime ilə ölmək keçmiş salihlərin belin gördür. Yəni oğullar qorxurdular, narahat oldular ki, birdən pis əməl üzrə ölərlər. Ya ayyuhal-lezina amanuttaqullaha haqqa tuqatih wa la tamutunna illa wa antum muslimun. Ey iman gətirilənlər, Allahdan haqqı ilə qorxun və müsəlman olaraq ölənin, yəni ki salih əməl üzrə ölənin. Ona görə Allahdan qorxan möminlər bir salih əməli bitəranda dərhal başqasına başlayırlar. Bir iş olmayanda ağacların saxlamırlar, zikrləndik ki, qoy öləndə salih əməl üzrə öləsinlər. Budur həqiqi möminin talışdığı, həqiqi möminin danatdığı. Görün bizim qardaşımız hansı əməl üzrə öldü. Lakin Peyğəmbər sallallahu alayhi və sallam hər kəsi tərifləyəndə belə deyirdi. Və la uzkihi alallahu ahzabuhu kezalik vallahu hasibuhu. Allah üzərində heç kəsi tərifləmirik. Biz ona gördüyümüzü deyirik. Hesabı isə Allaha qalır. Akim biz gördüyümüzü, bu da dünyada möminin bir müjdəsidir. Qardaş, işa namazına gedərkən dünyasını dəyişir. İşa namazına gedərkən o müsibət başına gəlir. Nəçə-nəçə minlərlə, hətta milyonlarla insanlar o saatlarda, o vaxtlarda barlarda, restoranlarda vaxt keçirdilər. Həy yaşlıqla, zinəkarlıqla, sərxoşluqla ömür keçirdilər. Lakin bu cavan, gənç, cənd, gəncliyin, zamanlığın, şəhvətinin istədiyin güclü olan vaxtı Nəyin adı? Özün öz Rəbbini həsr elədi. Gecənin qaranlığında Allahın evinə onun üçün baş əyməyə gedirdi. Necə Peyğəmbər sallallahu əleyhi və səllə ilə belə deyir. Ki Cəddəsə Allah ona belə buyurur. Gecənin qaranlığında məscidə gedənləri qiyamət günü nurla müjdələ. O kəsler ki, qaranlıqda zülmətlə, əziyyətlə ki, fəjr namazına, şəh namazına gedirlər. Allah təala ki onları qiyamət günü bir nurla müjdələyə. Bax bizim bu qardaşımız da o əməl işləyə dünyadan köçüb. O insan ki sağlamlığında məscidlərə canı bağlıdır, Əl-Əxfusda gəncdir, o qiyamət günü heç bir kölgən olmadığa bir kölgə və kölgədə Allahın xalq etdiyi o kölgədə kölgələnəcəkdir. Hətta Peyğəmbər sallallahu əleyhi və səlləm xəbər verir ki, gəlibləri məscidlərə bağlı olan zəvanlar, gənclər Ve Allah hem de olsun ki kardeşimiz bu emel üzere dünyadan köçüb. Ve bu da hakikaten de dünyadayken müminin müjdesidir. Ve onun ailesine, atasına, kardeşine ve diğer aile zirlerine büyük bir teselli olmalıdır. Ki onların evladı bu cümle yolda dünyadan köçtü. Heç bir kese yok, yalnız öz Rabbine başlayan bir insan idi. Nefsi şehvetlerin, isteklerini terk edip, <coughs> Rəbbinin ona əmr etdiyi işləri yerinə yetirildi. Bu əslində hamımızın borcudur. Bütün insanların borcudur bu. Öz nəflərini söndürsünlər, əysinlər. Şeytanı yox, Allahı özlərinin dostu etsinlər. Allah səhvlə istəyirəm ki, bizim bu qardaşımıza rəhmət eləsin. Əgəpeyyə Əhməd sallallahu alayhi və səlləm buyurur ki, qardaşınızı dəfn etdikdən sonra bir qoyunu kəsib paylayacaq qədər o surun üçün dua eləyin. Çünki həqiqətən də onun o vaxt bizim dualarımıza ehtiyacı var. Ona görə xahiş edirəm hamıdan kimin nə işi qızı varsa bundan mühim bir şey yoxdur. O çırağın qardaşımızın Allahdan məğfirət diləyək. Onun rəhmet istəyək, sabitlik diləyək, həmçinin də özümüz üçün də xoş xətimə diləyək. Allahdan ki, bizim ruhumuz da salih əməllə izrə olsun. Balata olan istəyirəm ki, sonunda onun ailə üzvlərinə səbir versin və gələcəkdə onları bundan daha xeyirli ahvalatlarla bu hadisəni onların əvəz eləsin. O axirə duanə anilhamdülillah rəbbil aləmin. Vəssalatu vəs-səlamu alə nəbinə Muhamməd və alə alihi və səhbihi və səlləm.